Valideynlər, uşaqların valideynləri başlamışlar müzakirəyə ki, heç olmasa o kontentə məhdudiyyət qoyulsun ki, uşaqlar onu görməsin. Sosial şəbəkələrdə yalnız LinkedIn-dən istifadə edirəm. O da professional sosial şəbəkədir deyə. Dəhşətli uğurlu, dəhşət gözəl, həyatında heç bir problemi yoxdur, çox sağlamdır. Kirayə verirdilər. Sırf storylər üçün. Yəni 22 yaşında mən Facebooka başlamışam, 22 yaşında mən içməyə başlamışam. Bağlı Instagramı bağlanacaq, arada-ora şəkil at da. Yəni ki, 2021-ci ildə artıq privacy deyilən bir şey qalmayıb. Əslində mən bura belə yuxulu gəlmişəm, fikirləşmədim ki, mən bu qədər danışacağam. Çalışın həmişə, work and... Bu da bu qədər videomuz. Yəni, bu yazdılar dedim. Hamıya salam. 404 yenə də sizinlədir. Bugünkü verilişdən mən təzə aparıcımızı təqdim etmək istərdim. Adı Ayşədir. Ayşə, xoş gəldiniz. Çox sağ olun. Deməli, bugünkü verilişin mövzusu sosial şəbəkələr mövzusudur. Sosial şəbəkələrin cəmiyyətə negativ və pozitiv təsiri. Birinci sualım olacaq, siz nə düşünürsünüz? Sosial şəbəkələrin daha çox pozitiv ya negativ təsiri var cəmiyyətə? Cəmiyyətdən əvvəl, məsələn, mən özüm barədə deyə bilərəm ki, mən sosial şəbəkələri 10 yaşımdan istifadə edirəm və ilk dəfə VKontakt sosial şəbəkəsində qeydiyyatdan keçmişdim. Bu, Facebookun rus versiyası da kopiyasıdır. Sadəcə, hər şeyi Facebookdan götürdülər. Pavel Durun, belə şəkili gəlir. Bəli, bəli, onun bir dənə avataru var idi, çox məşhur. Və mən deyərəm ki, mən özüm üçün yalnız müsbət təsirini görmüşəm, amma əlbəttə tək mənim təsirini, ondan sonra çox sosial şəbəkələrdə qeydiyyatdan keçmişəm, hamısından istifadə eləmişəm, hələ də eləyirəm və özüm üçün deməzdim ki, hamısı yalnız produktiv, amma ki, produktiv məqsədlə işlətmişəm, amma bu da olub, məsələn, VKontakt vasitəsilə mən Rusiyada yaşayanda dövlət imtihanlarına oradan hazırlaşmışam, pulsuz, biz orada uşaqlarla yığışıb bir-birimizə testlər göndərirdik, bir-birimizin esselərimizi yoxlurduq və beləcə mən imtihanlara hazırlaşmışdım. Yəni, həm produktiv, həm istirahətimi eləmişəm, həm çoxlu dostlar tapmışam, çünki mənim ətrafım çox da asan deyildi öz düşüncəmdə olan uşaqları tapmaq. Mənim üçün müsbət olub, amma ki, əlbəttə bunu bütün cəmiyyətə təsirindən danışırıqsa şamil eləmək olmaz. Məsələn, çox mental problemlər indiki, əsas da təzə, indiki, məsələn, gənclər, mən 10 yaşımdan istifadə eləmişəm, amma ki, elələri var ki, onun ümumiyyətlə böyüyürlər, lap balaca vaxtdan, artıq sosial şəbəkələrdədirlər. 10 yaş da az yaş deyil, amma sosial şəbəkələrdədir. Çünki mən düşünürdüm ki, mən tez başlamışam, çünki məndədir, yəni, Facebook baxıram 2010-cu ildən mənim Facebookum var da, amma yəni, mən düşünürdüm ki, mən çox tez başlamışam. Onda, qısaca, mama ilə bir yerdə nəsə, classmate, sinif nəsə yaradırdıq, maraqlıydı. Bildiyiniz kimi, sosial şəbəkələrin əksəriyyətində yaş məhdudiyyəti olur, da məsələn, neçə yaşdan yuxarı istifadə etmək olur? Bildiyim qədərlə, YouTube-da hətta 13-dür, yox. Məsələn, orada soruşuraq, siz neçə yaşınız olduğunu təsdiq etməlisiniz. Amma orada yaşını dəyişmək olar, əgər məsələn. Yox, yəni demək istəyirəm, sizcə onu niyə qoyublar, yəni? O, bəzi saytlarda kontent 18 plus olanda ancaq onda yoxlanılır və bəzilərinə hətta şəxsiyyət vəsiqəsini yükləmək lazım olur. Amma ki, əksər sosial şəbəkələrdə belə bir limit yoxdur. Hətta mən həmişə gördüm ki, məndən daha sonra doğulan illər üçün də orada qeydiyyatda mümkündür. Mən də qeydiyyatdan keçəndə mənim 13 yaşım var idi Facebookda. Mən daha düşünürdüm ki, mənə sinif yoldaşım deyirdi ki, sən 97 yazma, mən 97-ci ildənəm. 97 yazma, 96 yaz, çünki 96-nı qəbul edirlər, 97-nin yox. Amma mən o vaxtı 97 yazmışdım və normalə registrasiya eləyə bildim də, heç bir problem olmadı mənim üçün. Mən də xatırlayıram Banu dediyini ki, mümkün deyildi. Yəni, balaca uşaqlar gələk daha yuxarı yaşlı yazardılar. Mən düşündüm ki, 13 yaş çox balaca deyildim də, lab məsələn, 6-7 yaşım olsaydı, bəlkə nəsə məhdud görərdim də qabağımda, amma yəni 13 yaşımda heç bir problem olmadı mənim üçün. Bu məsələ həm də müzakirə olunan mövzulardandır, çünki elə VKontaktin özündə elə bir kontent var ki, hətta qanunla qadağan olunan kontentdir və onu valideynlər, uşaqların valideynləri başlamışlar müzakirəyə ki, heç olmasa o kontentə məhdudiyyət qoyulsun ki, uşaqlar onu görməsinlər və həmin, məsələn, intihar qrupları filan da sinikid başlamışdı. Ona da nə qədər həm uşaqlara təsir olmuşdu və çox istəyirlər ki, tənzimlənsin bu yaş həddi, amma ki, hələ də müzakirə olunur, amma bir nəticəsi yoxdur. Bəs indi hansısa sosial şəbəkədən daha çox istifadə edirsiniz? Mən düşünürəm ki, yəqin çoxsunda Instagram olardı. Messengerlardan danışmıram, yəni WhatsApp, Telegram aid deyil. Mən
Instagram'dan və ya Facebook'dan. Yəni sosial şəbəkələrdə yalnız LinkedIn-dən istifadə edirəm. O da professional sosial şəbəkədir deyə. Sırf iş baxımından professional kontaktlar yaratmaq üçün ancaq istifadə edirəm. Yəni digər sosial şəbəkələrdən istifadə etmirəm. Bəs məsələn, dostların arasında nəsə müzakirə olunanda ki, gördünüz o TikTok-u, ya gördünüz filan kəsin statusunu, onu o müzakirədən qıraqda qalanda özümü rahat hiss edirəm. Yəni heç problem yaşamıram çünki sadəcə bir iki sualla baş verən bu qarışıqlığı məlumat ala bilirəm. Ondan sonra da yəni mənə kifayət edir. Yəni gündəlik o axının içərisində olmamaq hardasa bir 3 ildən çoxdur da yəqin ki mən onlardan imtina eləmişəm. O bu müddətdə də mənə elə bir yəni tələbim olmayıb ki tezdən qayıdım, istifadə edeyim. Bəs sən niyə o qərara gəlmisən ki, məsələn, Instagramdan ya Facebook istifadə etməm? Ümumiyyətlə sosial şəbəkələr, kəsati Lamiya, mən Lamiyanı çoxdan tanıyıram. Çoxdan yəni gözüm 3 ilə yaxın birbirimizi tanıyırıq və 3 ilə yaxın mən görməmişəm ki, Lamiyanın hansı bir Instagramı olsun ya Facebook olsun. Mən həmişə çox maraqlı idi ki, niyə Lamiya sırf bu fikrə gəlib. Yəni burada da izah edə bilərsən və ki, kimsə sənin fəlsəfəvə Mən kontakti ondan sonra, ondan qabaq xatırlamıram hansı idi. Adnoklassniki, Mail.ru, kontakti, yəni bunlar akkaunt yaradan da oralarda. Maraqlı idi ki, ətraf, sən dediyin kimi dostlar, tanışlar istifadə edirdilər, maraqlı idi. Amma daha sonra Facebook trendə düşəndə, sonra Instagram yaranandan sonra Instagramı da, ümumiyyətlə anlamadım ki, orada nə kimi istifadə eləmək olar. Yəni, ən ilk başlanılanda mən xatırladığıma görə yemək şəkilləri idi, bir də... Yemək şəkilləri o vaxtı çox idi. Yemək şəkilləri, bir də ki, selfie-ləri idi. Onu da mən heç ür anlamırdım ki, bunun nə maraq ola bilər buna. Mən marağımı çəkmirdi. Facebook-a gələndə isə, Facebook-da doğrudan da maraqlı qruplar var idi, maraqlı paylaşımlar, sonra elan... səhifələri var idi. Onlardan istifadə edirdim. Amma ümumiyyətlə köməyindən daha çox, yəni mənə gündəlik həyatımda köməyindən daha çox vaxt aparmağını hiss edirdim. Yəni mənim əsas vaxtım orada o scrollingla məşğul idim. Ona görə o mənə xoş gəlmirdi. Yəni, oradan elə bir faydalı bir məlumat əldə eləmirdim deyə, onun faydasını görmürdüm deyə, yəni imtina elədim. Çox güman ki, çox düzgün qərar almışsın. Çünki indi müzakirə olunan çox vacib mövzulardan odur ki, bizim mental sağlamlığımıza, mənəvi sağlamlığımıza zərəri xüsusən də Instagramın ən çox müzakirə olunur. Çünki orada o qədər bu ideal şəkil var ki, kiminsə dəhşətli, uğurlu, dəhşət gözəl, həyatında heç bir problemi yoxdur, çox sağlamdır və bu o qədər insanı depressiya salır. Düzdür, onu özüm haqqında deyə bilmərəm. Mən əksinə Instagramı özümü həvəsləndirmək üçün istifadə edirəm. Pinterest kimi də deyək. Kiminsə uğurunu görmək deməli, daha özümü push eləyir ki, mən də nəsə eləyim. Amma ki, doğrudan da çox adamda bu problemlər özünə güvənin azalmasını belə bir effektlər verir Instagram və bəlkə o məndən detoks yaxşıdır. Mən bir qrup var idi, tanışlar, harada ki, məsələn, maraqları paylaşırdılar. Eləcə də, deməli, sosial şəbəkələrdən istifadə və dediyin kimi detoks, sosial şəbəkəni detoks eləməyi ilə əlaqədar fikirlər paylaşırdılar. Onlar demişdilər ki, sosial şəbəkələrdə izlədiyin şəxslər, doğrudan da Instagramda məsəl üçün elə bir bloggerlər var ki, doğrudan maraqlı həyat sürürlər və o maraqlı həyatlarını izləmək insanlara maraq verir. Onlar məsəl üçün hər hansı bir istirahətində yalnız o başqasının həyatına baxmaqla, yəni həmin o bloggerlərin həyat tərzinə baxmaqla dincəlirlər və məsləhət verdilər ki, əgər hər hansı bir belə bir blogger və yaxud da ki, həyat tərzini izlədiyin şəxs əgər doğrudan da adamı yükləyirsə, o şəxslərdən sadəcə unfollow etmək lazımdır. Mən onu deyəcəkdim. Əslində, həmən də düşünürdüm ki. Yəni, mən bu anlayışları müzakirələrin içərisində varam, amma sırf şəbəkənin özünə daxil olmaq məni çəkmir. İplus mənim hərdən Instagramda biraz o qeyri-səmmili hoşuma gəlmir. Çünki insanlar, sən demişkən, çox belə həyatlarını ideal görsədirlər. Görə ki, bunların problemi yoxdur. Bir tərəfdən onu da başa düşmək olar. Kim istəyir öz pis günlərində özlərini çəksin ya nəsə hansı bir ailəsində problemi açıb töksün cəmiyyətə. Amma bu bizə təsir edir. Çünki biz düşünürük ki, hə, başqalarda problem yoxdur, ancaq məndədir problem. Ancaq yəni, mənim ailəmdədir problem, mənim dostlarımdadır problemim, həyatımda, kariyeramda və s. Amma eyni zamanda mən onun tərəfdarıyam ki, hərdən heç olmasa 10 pozitiv postlardan sonra bir dənə belə
ciddi bir post gəlsin və hansısa bir əgər sən bloqersansa, mən demirəm, sadə insan məsəl üçün də biz də nə bilim həftədə bir dəfə nəsə post paylaşır. Mən o influencerlardan danışıram. Hansılar ki, mütəmadi olaraq gündə 1-2 dəfə post paylaşırlar. Və onlar yəni öz auditoriyasına bir mesaj ötürürlər. O mesaj da ancaq pozitiv ola bilməz. Əgər sən o məsuliyyəti üzərinə götürürsənsə ki, məsəl üçün də mən influenceram, mən flanşı eləyirəm. Heç olmasa 10 pozitiv postdan sonra bir dənə də real post gəlməlidir. Səmimi post gəlməlidir ki, məsələn, mən bugün taksistdən gələndə danışdım və flan ki... Paylaşırlar axı mən bildiyim qədər. Bu trendə çevrilib yavaş-yavaş daha da artır. Məsələn, səhər-səhər özlərinə make-upsız göstərirlər. Deyirlər ki, bugün mən həyat yoldaşımla problemim oldu. Yəni göstərirlər ki, doğrudan kariyeramda bossumla problemim oldu. Belə yaxşı ki, trendə çevrilir yavaş-yavaş və hətta dəbdədir ki, bloggerlər arasında özlərini daha təbii, daha nastayaşı, I'm the real one. Bilirsiniz, ən problemi odur ki, o da bir trenddir. Trendə uyğun olmaqsın, ona görə mən make-upsız şəklini paylaşım. Bir şey deyim ki, o ürəkdən gəl. Mən sən danışdıqca ağlıma bir şey keçdi ki, xatırlayıram ki, belə bir hətta marketing addımı var idi. Deməli, gül salonlarında harda ki, gülləri satmırdılar, onlar kiraya verirdilər. Sırf bloggerlər üçün. Bloggerlər buketlərlə şəkil çəkib paylaşsınlar deyə, yəni buketi gül salonları kiraya verirlər. Yəni mən əslində bax Instagramın bu istiqamətli şeylərini başa düşmürəm ki, yəni bunun nə ehtiyacı var? Yəni öz həyatında baş verən xoş məqamları paylaşmaqdan əlavə yalançı buket veriblər mənə məsələn onlar var idi. Yox, ondan əlavə hətta bir bağışla deyim, hətta mən bilmirəm, Azərbaycanda yəni ki, belə bir şey yoxdur, amma xaricdə mən əminəm ki, mən bu barədə bilirəm, məlumatım olub ki, oğlanları da kiraya götürürlər, mənim sevgilimdir. Bir müddətli kiraya oğlan şeydə var idi, trendi də var idi. İndi bilmirəm necədir əslində. Yəni bunlar haqqında bildiyimə görə... Mən düşünürdüm ki, bu daha çox şeydir, mif kimi yox, daha çox sosial şəbəkələrdə trendi gəlmə üçün bir şey idi, prosto... Bros deyirlər internetdə. Mən düşünmürdüm ki, o real bir şey. Bu yalancı ideal həyatı əksilətdirmək. Biz bunu influencerlərdə, blogger, ya kimlərdəsə görüb Insta, ümumiyyətlə, popülər adamlarda görüb, özümüz isə məndə niyə olmasın və o həmin gülləri götürüb yalandan paylaşmaq. Hətta adımdadır ki, bir dənə Telegram kanal yaranmışdı. Elə storylər üçün idi, belə bir şey və oradan istədiyin gül şəkilini, maşında gül şəkili filan götürüb paylaşa bilərdin ki, hamı elə bilsin ki və o pişik yeriydi, hamı elə bilsin sənə veriblər bu gülü, ya hədiyəni. Yəni, özümüzü də fake davranmağa məcbur eləyən bir patternlər var Instagramda. Ümumiyyətlə, cəmiyyətdə mən düşünürəm ki, sosial şəbəkələrdə sanki ayrı bir dünya var, bir də reallıqda ayrıdır, iki dünya arasında insanlar yaşayır. Məsələn, mən ümumiyyətlə çox gec başlamışam, 22 yaşımdan Facebooka başlamışam, yəni ondan əvvəl 22 yaşında mən Facebooka başlamışam, 22 yaşında mən içməyə başlamışam. Başlamışam, onu deyim, sadəcə heç vaxt ona bir ehtiyacım olmayıb, tələbatım da olmayıb, yəni ki, marağım da. Və Facebooka niyə başlamışam, onu da deyim. Mən televizora çox baxmağı sevmirəm, ümumiyyətlə çox baxan insan da deyiləm. Yəni, hal-hazırda belə Facebooka və digər sosial şəbəkədə daha çox məlumat almaq məqsədi ilə işlədirəm. Yəni, ona görə, bir də mən çox paylaşım etdi, şəkil çəkməyi də bəlkə sevmədiyim üçün çox. Bəzən mənim öz dostlarım məlumat ki, bağlı Instagramı bağlanacaq, arada ora şəkil atdı, yəni ki. Yəni, belə, nə bilim, bir yerə gedirəm, məsəl üçün, bəzən insanları gördürəm də, davamlı olaraq şəkil çəkdirirlər. Mən elə biləm ki, onları yaşamırlar daha çox. Bu da belə bir xatirədir. Məsələn, mənə reminder çox az. Bir dənə, bir yerin bir şəkilini çəkərsən də, 100 dənə şəkil çək, sağından, solundan, yuxarıdan, aşağıdan. Biraz perfect bir kadrı axtarışındadır da, o 100. Ola bilər, amma bir də zaman bitir və evə gedir, perfect kadr yaxalandı. Amma həyat yaxalanmadı axı, yəni biraz qəribə olur. Onun biraz da, həm də sosial qrayn var da. Yəni, mən ümumiyyətlə onu deyirəm. Həyat və sosial şəbəkə, çünki sosial şəbəkədə Uşa lifestyle-a çevrilib bəzi insanlar üçün. Məsələn, oturursan dostlarına, indi bilmən, bəlkə nisbətən azalır. Məsələn, gedirsən kuruqa, baxırsan, yəni güya ki, toplaşmışsan ki, nəsə bir vaxt keçirsən, amma hamının əlində telefon və söhbət elədi, hə, bir dəqiqə bağışda, hə, orada qalmışdıq, hə, bir dəqiqə bağışda. Damanlar ora kimi, biraz qəribə gəlir də, yəni ki, heç gün mənim çəkmir. Məsələn, mənim dostlarım bəzən mənə deyir ki, bağlı, səndən oturub söhbət eləməyə görə maraqlı ki, davamlı olaraq, məsələn, heç vaxt görməmişəm ki, şəbəkədən istifadə eləyəsən də, bizlə danışdan aşağı.
Bir de şəbəkəni, məsələn, bir də mən çox vaxt onu boş anlarımda istifadə edirəm. Yalan deyim, məsələn, boşda olanda hə, nə edim, girim məlumat alım və ya bəzi şeylər. Amma insanlar var ki, yəni həyatını ondan demək ki, qurub da, yəni oradakı like-lar. Və o da pis deyir əslində. O da pis deyir. Yəni mən onu təhqir edirəm. Sadəcə mənim zövqümdə deyil. Yəni mənim xarakterimə ziddir, yəni o şey. Belə daha çox şey eləmir. Araşdırma var ki, insanın genlərindən asılıdır. Nə qədər nəyinsə ailədəçisi ola bilər də. Məsələn, elə adam var ki, hətta ən ağır narkotiki belə sınasa, o heç vaxt onun ailədəçisi olmaz. DNK-sında yoxdur. Və səndə də deyəsən heç şey yoxdur. Çünki sosial şəbəkə, televizor, heç nəyə asılılığın yoxdur. Heç nədən asılılığım yoxdur. Bəlkə də bilmirəm. Yəni heç nə asılılığım. Qəribədir. Yəni heç nə məni özündən asılı saxlamır. Bəlkə də ondan asılıdır. Məncə bu daha çox daha psixologiyada o var. Zəvisimi tip liçnəsi, nədənsə asılı olan bir məsəl insan tipi. Yəni mən belə deyəndə, sosial şəbəkələrin çox zərərli olduğunu, yəni demirəm, yanlış anlamasınlar. Yəni zərərlidir. Mən həmişə düşünürəm, adi o vaxt, yəni səhv etmirəmsə, Nobel qardaşları barıtı şeyləndə, ümumiyyətlə hər bir ixtira, yenilik, bilirsiniz, o həmişə deyir, yaxşı insanların əlinə düşsə, doğru şəkildə istifadə olunacaq. Pis insanların əlinə düşsə, təbii ki, mənfi, ziyan verici şəkildə istifadə olunacaq. Yəni sosial şəbəkələr haqqında da elə düşünürəm. Yəni ki, onu həqiqətən yəni, bəlkə xarakteri oturmamış və ya pis niyyətli insanlar var, bunu dana bilmər ki, onlar onu təbii ki, mənfi şəkildə istifadə edir və mənfi təsirlərini də görür. Sosial şəbəkəyə görə intihar edənlər var, yəni depressiya yaşayanlar və yəni bu şeylər. Amma yaxşı insanlar da var ki, oradan daha yaxşı şəkildə istifadə edir. Məsələn, mən özüm YouTube-u işlədirəm, məsələn faydalı tərəfində deyim də, biraz belə gəlir. Və məsəl üçün, məsələn, kurs dil öyrənmək istəyirsə, məsələn, nə qədər pul tökməli və ya nə səbəb. Məsələn, mən YouTube-dan məsələn IELTS imtahanı üçün istifadə eləmişdim. Necə gözəl, heç bir ödənişsiz mən bu imtahanı vermişdim də və mənim üçün nə qədər faydalı şey oldu. Və ya çox faydalı məlumatlar almışdım. Yeni bir dil öyrənmək istəyirəm, məsələn, düşünürəm ki, oradan imtahana hazırlaşmaq istəyirəm, düşünürəm ki, orada vardı. Yəni bu onun çox gözəl tərəfidir. Mən düşünürəm ki, mən onun müsbət tərəfini işlədirəm. Amma elə insanlar var ki, girib orada nə bilim, çox belə necə deyim, çox mazaxist şeylər var orada, onlardan istifadə edirlər. Çünki sinikit oyunu var idi, o əksər olaraq uşaqları intihara sövq eləyən bir oyun idi. Sosial şəbəkələrdə yayılan bir oyundur. Danış da biraz ətraflı sinikitdən. Sinikit, bəlkə kimsə bilmir prosta. Mən bildiyim qədər, məlumatım olduğu qədər, yəni sinikitə qoşulma ayrıca bir qruplardır. Ora xüsusi girişlər, xüsusi icazələr olur. Yəni xüsusən güya ki, xüsusilə seçimlərdən keçir yeni yetmələr, uşaqlar və o kluba, belə deyək də, qrupa qoşulurlar. O qrupa qoşulandan sonra artıq başlayırlar onları mərhələli şəkildə, güya ki, onlar başlayırlar oyun oynaya bir mərhələdən başqa mərhələyə, daha yüksək mərhələlərə keçməyə və həmin ilkin mərhələ olaraq, misal üçün, öz şəklini paylaş və yaxud dostuna belə bir söz deyə və yaxud şəbəkə, sosial şəbəkələr üzərindən nə hansı bir məlumat paylaş. Yəni, belə bir şeylərlə başlayır və ən son, ən pik nöqtələrdən biri özünü ya dərman atdırmaqla, ya misal üçün özünü boğmağa çalış, özünü ipdən asmağa çalış kimi mərhələyə gəlib çıxır. O da bu oyunun geniş paylanan yer məncə Rusiya idi. Və Rusiyada bu barədə deyirdilər ki, hə, orada deyirdilər ki, yəni bu heç də ölümə gətirilməli deyildi, yalandan özünü boğmaq olmalı idi, yalandan pəncərənin kənarında gəz, misal üçün yüksək mərtəbəli evlərdə uşaqla pəncərənin kənarında gəzərək yıxılıblar və sinikit nümayəndələri deyirdilər ki, o sadəcə oyunun bir hissəsidir, onlar orada yıxılmalı deyildilər, onlar hər hansı bir təhlükəsizlikləri özləri hazırlamalı idilər və özlərini böyüdüklərini, təhlükəsiz hər hansı bir oyunun davam edə bildiklərini göstərməli idilər. Və yaxud da ki, misal üçün, özünü o ifdən asıb boğan zaman onlar hiss eləməli idilər ki, hə, boğulmaya çatırlarsa özlərini saxlamalı idilər. Yəni, bu əslində yeni yetmələrə daha çox sövq olmuş bir oyun idi. Amma yeni yetmək üçün bu təhlükəsizlikləri gözləmək, yəni göz almaq mümkün deyil də. Yəni, hər şeyi düşünə bilmir uşaqlar. Ona görə, məncə, daha çox, mən bilmirəm hansı məqsədlə başlanmışdı oyun əslində, amma çox intiharların kiminsə işi gücü yox idi, bekar. Yəni intiharların daha çox adama o oyuna görə oldu. Çox sağlam olmayan ideyalar gəlir. Və demək istəyərdim ki, o sinikit
bilmirəm necə adlandırım, fenomen idi, nəsə o nəsə, sinikid adında olan nəsə, o doğrudan da var idi, yəni bu uydurma deyil və 18-ci, 19-cu ildə idi, səhv etmirəmsə, Rusiyada, bilmirəm, 18 yoxsa 19, ya 18-in axırı idi, ya 19-un əvvəli. Belə, takışda, hə. Siz özünüz hansı sosial şəbəkələrindən çox istifadə edirsiniz? Məsələn, Lamiya dedi ki, LinkedIn-dir. Mən hamısından istifadə edirəm. Hətta amma ki mən deməzdim ki, ailədəkisəm, mən işimi görürəm vaxtında, digər məşğuliyyətlərim var və bunlarda asılı deyiləm ki, girib scroll eləyim. Amma ki məsələn, hətta mən sosial şəbəkədən istifadə edirəm. Goodreads hansı ki kitabların kitab oxuyanların sosial şəbəkəsidir. Məsələn, hətta ondan mən ondan istifadə edirəm. Hə, onu əgər elə bir sosial şəbəkə deyirsənsə, yəni hansı ki sırf maraqlı tərəflərini deyə də, yəni kitab oxuyub kitab paylaşmaqlarla, sonra review-ları paylaşmaqla da onu istifadə edirəm. Mən telefonda olur, hansı əpdən daha çox istifadə edirsiniz də o hansı əpdir? Məndə WhatsApp-dır, bir də ki zəng. Yox, WhatsApp-ı çıxdı. Sosial şəbəkələrdən olsa yəqin ki Facebook, çünki iş arasındadır ki mən browserdən girirəm hamısını. Doğrudan da app olanda adam məcbur daha çox, çünki daha asandır deyə access və sosial şəbəkənin o orada işləyən işçilərinin məqsədi odur ki sənə daha asan eləsinlər hər aksesi, login eləməyi daha asan eləsinlər. Əlbəttə app olanda daha asandır girmək və sən daha çox girək. Amma ki browserda olanda biraz çox yüklənir. Bu biraz maneə yaradır və daha istər-istəməz azalır istifadən. Məndə çoxsa applar browserdədir. Ona görə də bəlkə az saxlaya bilirəm. Sən bana sosial şəbəkələrdən yəqin ki Instagramı nisbətən. Amma yəni mənim də çoxum bilmirəm digər nə qədər çoxdursa. Mən özümdən deyə bilərəm ki mən rus dilini ruslar demiş ki zayadlı YouTube şik. Mən YouTube-dan çox istifadə edirəm. Daha mən nəyisə hansı bir evdə nəsə iş görəndə məsələn də deyirəm ki bunları sinəndə polis olsun yanda həmişə nəsə fonda həmişə gedir və çox vaxt məsələn günə görə dəyişir baxır da yəni məsələn elə gün olur ki məsələn işdim olur Instagramı açmıram günlərlə məsələn daha çox YouTube-u istifadə edirəm yəni YouTube-da bəzən orada izlədiyim bloqerlər var maraqlı məsələn Barış Özcandır və ya nəsə psixoloji seanslara baxıram məsələn çox xoşuma gəlir. Belə də yəni dəyişəndir. Yəni statik mən deyə bilərəm ki, o statik videolar var idi. Yəni bu bir ara çox populyar idi, trend idi. 17-ci, 18-ci illər prosta bir bloqer kamera qarşısında lifestyle haqqında danışırsa, o videolar uşa artıq mənim üçün biraz geridə qalmış kimi gəlir. Mən də arada girirəm nəyəsə baxmaq istəyəndə subscriptionlərimə və kimə baxım? O qədər maraqsızdır ki, mən niyə baxırdım 20 dəqiqə kiminsə make-up eləməyinə? O make-up-a bir neçə, sadəcə bir-iki şey, məsələn, nə isə öyrənmək istəyirəm, onda baxırdım. Ümumiyyətlə, belə mənim lifestyle, mən dedim ki, məlumat xarakterli bloqerləri izləyirəm. Belə makyaj, geyim, stil məsələlərində demək olar ki, heç bir bloqer nə dəstəkləmir, nə də izləmirəm. Bu arada çox qəribə bir sizin şey. O məsələn bloqerlər niyə biz deməklə ki, onlar ideal şəkil yaradırlar filan. Amma ki niyə bloqerlər bu qədər məşhur? Çünki onlar hərəmizin bir ehtiyacını yerinə yetirirlər. Kiminsə ehtiyacı var daha çox məlumat almağa. Bəlkə onun işi elədir ki, çox da öyrənə bilmir. Ona daha asandır ki, bir bloqerin yazdıqlarını öyrənsin. Kiminsə ətrafı çox kiçikdir, dostları yoxdur, xoş emosiyaları çox azdır deyib gülmək və ona görə lifestyle bloqerlərə baxır, hiss edir ki, onun çevrəsində daha çox insan var, bir rəfiqəsi var, yəni özünə dost kimi bilir bloqerləri belə almış. Hər bloqer hər insanın hansısa bir ehtiyacını yerinə yetirir ona hansısa görə. Bir etapı, həyat etapı. Bəli, hansısa məsələn dostlar. Məsələn mən çox qəribə bir şeydir. Sosial tanımadığım insanlarla sosial şəbəkədən heç cür belə o əlaqəni heç vaxt, yəni məndə olmur da, heç vaxt hiss eləmirəm. Nə heç bir bloqerə məsələn baxanda onu özümə yaxında hiss eləmirəm. Nə dost, heç vaxt o şey yəni və tanımadım. Məsələn mənim dostluğumda olan insanların əksəriyyəti, yəni ancaq öz tanışlarım deyən, tanımadığım insan yoxdur, yəni o qəribədir. Məsələn, tanımadığım insanla nə qədər səmimi söhbət eləyə bilərəm, onu da heç cür yəni bilmirəm. Yəni mən belə düşünürəm, amma eləyə bilən insanlar həmişə mənə maraqlı gəlir. Həqiqətən o səmimiyyəti hiss eləyirsiniz, yəni. Mən məsələn internetdən tapdığım elə uşaqlıqdan bəri hələ də dostlarım var və məsələn bir dənə mən bloqerlərə çox kritik yanaşıram və ümumiyyətlə nəyif istənilən bir səhifəni follow eləməkdən əvvəl mən onu çox yaxşı öyrənməliyəm ki, bilim ki, bu mənim məlumat lentimdə bugün flow-sunda olsun ümumiyyətlə gələcəkdə. Ona görə çox diqqətlə yanaşıram və məsələn bir bloqer var, hansının çox xoşum gəlirdi, lifestyle idi bu da.
Ve mən ona arada cavablar yazırdım storylərinə, çünki çox maraqlı gəlirdi və o da mənə cavab verirdi və baxmayaraq ki, çox məşhur bloggerdi dünyada, biz ondan belə doğrudan bir növ səmimi, əlbəttə mən yaxın dost hesab eləmirəm onu, amma ki, həyatın bir hissəsi kimi olub məndə, yəni hər gün update-indən baxıram. Deməzdim ki, asıllıqdır, amma ki, o da bir xoş, çünki məsələn karantin vaxtı mən başladım əsas follow eləməyə və darıxdırıcı vaxtları idi, heç yerə çıxa bilmirdik. Hamının həyatı eyni gedirdi və belə bir raznabraziya görüb, fərqliliyi görmək o da mənim bir ehtiyacımı yerinə yetirirdi. Bəs YouTube-da, məsələn, məndə çox vaxtı YouTube-da o yaranmışdı. Hansısa bir bloggeri izləyirdim. Daha çox musiqi ilə əlaqəli blogger idi, coverlar yazırdı, mən qulaq asırdım və bir videosu çıxmışdı, prosto mənim haqqımda faktlar və mən o video prosto maraqlı idi blogger haqqında. Məlumat almaq. Mən də o videonu açdım, maraqlı faktları baxmaq istəyirdim onun haqqında. Və faktları deyəndə mən başa düşdüm ki, onun və mənim xarakterimiz çox oxşardı və o özün haqqında dediyi faktlar 80% daha da çox, 90% məndə də var. Da sırf daha o qorxular, hansı bir deyərdim, fobiyalar, xəstəliklər. Mən gördüm ki, ayda mənim tipli bir insan var da və istər-istəməz o insana qarşı uşa nəsə başqa cür hisslər yaranır. Onun videolarını daha tez-tez başlayırsan izləmək, çünki nəsə özünə yaxın psixoloji və xarakterə yaxın bir insan tapırsan da və bu maraqlıdır. Və YouTube-da mən daha çox təsir edir, çünki mən insanın enerjisini görə bilirəm, insanın səsini, manierini və s. Sənin sevdiyin sosial şəbəkə YouTube-dur, amma ki, özünün deyincə hiss edirsən ki, TikTok pozisiyaları alır və YouTube-un populyarlığı azalır. Mənim content zaprosum, belə deyək, content request-im biraz TikTok-un o contentinə uyğun gəlmir, çünki mən daha çox axır vaxtlar, həmişə axır vaxtlar, daha çox historical nəsə qulaq asıram, məsələn, deyirəm də, Victoria kraliçası haqqında həyatı və s. biraz hə, deyirəm də, mən qocayım əslində, baxmayaraq 24 yaşım var. Hə, TikTok-da hələ belə content yoxdur. Var. Mən sənə göndərə də bilərəm. Hə, çünki hətta mem formasında tarixi faktlar, mən o qədər tarixlə maraqlansam da, yəni orada hələ də yeni tarixi faktlar görmüşəm və hətta biraz yumoristik tərzdə də eləyirlər, daha maraqlı. Hansısa tarixi şəxs, məsələn, Viktoriyanın elə psixoloji analizini də eləyirlər və bunların hamısını maksimum bir dəqiqəyə sığışdırıb eləyirlər. Bəlkə sən... Mən prosto bəlkə daha zanlı da insanım və mən sən daha ətraflı, həyatı və s. də belə lazım. Amma əslində mən TikTok-u yəni, atrisat eləmirəm. Yəni, TikTok mən həmişə yeniliklərə qarşı deyirəm əslində. Açıq qarşısı. Əksinə, yeniliklərə açıqam həmişə. Mən həmişə deyirəm ki, nabarod gərək inteqrasiya olasınız və həmişə yəni, baxasınız ki, təzə şeylər, hansı sosial networklar çıxır. Məsələn, Clubhouse-dan da biz indi danışacaq Clubhouse-un fenomeni. Bana heç olmasa TikTok-dan istifadə edirsən biz. Yox, qətiyyən. Heç TikTok-um yoxdur. Yəni, ümumiyyətlə, heç açmıq. Çünki əslində, həm ehtiyac duymamışam, çünki heç indiyə kimi olmayıb deyə. Həm də düşünürəm, görürəm ki, hər gün bir sosial şəbəkə çıxır falan. Yəni, onların hamısına belə ayaq uydurmağa çalışmaq. Ümumiyyətlə, nəyəsə ayaq uydurmaq mənlikdir. Yox, inteqrasiya olmaq lazımdır. Yəni, eyni amma, şey. Yəni, TikTokda digər şeylərdən ala bilməyəcəyim yeni nə var ki? Yəni, TikTokda gözlənilir. Bu gözlənilir ki, hətta ən məşhur TikTokerlərin özləri, bu uşaqlar adi uşaqlardır və bir il ərzində milyoner oldular. Hətta 18 yaşları belə yoxdur. Və onlar da deyirlər ki, biz bilirik ki, o videoları çəkirlər, viral gedir və reklamlar. Məsələn, görürəm bu trolldan, TikTokdan, təsəvvür necə olur? TikTok haqqında nələr olur? Facebookda, Instagramda bəzən TikTok videoları paylaşırlar. Yəni, oradan məlumatım var ki, TikTokda necə bir şeydir, belə bir şey. Yəni, TikTokun elə video və çox, məsəl üçün, qəribə bir hərəkətlər olur, nə bilim. Hər hansı bir hərəkəti hamı başlayır eləməyə, ona uğur. Nə bilim, boyfriendimi sınadım, boyfriendimə belə dedim, nənəmin yanında belə dedim. YouTube-u o TikTok-a çatmaq üçün o yaradılar. Instagramda da Reels-ı ona görə yaradılar. Və ya müəyyən rəqs hərəkətləri. Elə ona görə də deyirlər ki, TikTok-un sirri elə ondadır ki, sən bilirsən ki, bu video necə bitəcək, obvious. Məsələn, boyfriendimə belə bir hərəkət elədim, axırı nə oldu və o pattern eynidir deyə o da həm də maraq TikToka qarşı bir stereotipdir. Hamı uşaq TikToka elə baxır, serious baxmır, düşünürdü, ciddi baxmır, düşünür ki, hə, TikTokdur da hamı prosto gic-gic oynayır. Amma əslində TikTokun kontentində əlbəttə YouTube-un kimi, tamam, yenilənir və orada ciddi videolar. TikTok haqqında məlumatım dediyimdə o videolardandır, onları da şeydə görmüşəm.
sosial şəbəkələrdə falan. Gəlin və sən tamamla bir şey demək istədin ki, sən düz deyirdin ki, sabah başqası çıxacaq. Çünki həmin o TikTokerlər ən məşhur deyirlər ki, biz bilirik ki, maksimum 4 il çəkəcək. Bu 4 ildən başqa sosial şəbəkə olacaq və başqa daha da viral gedəcək. Hamısını o telefonumuza yükləsək yer qalmaz. Yəni ki, sən Clubhouse deyəcəydin. Bir insan nə qədər hər tərəfli ola bilər yəni. Mən istəyirəm biraz Clubhouse fenomenindən danışaq. Çünki Clubhouse reski çox populyar oldu və indi demələr ki, kimsə Clubhouse-ını istifadə edir indi? İstifadə etməmişəm, sadəcə bu yaxınlarda bir tanışımın məsləhəti ilə yükləmişəm, amma hələ istifadə etməmişəm. Sən ucaq gecikmişəm ben. Uca Clubhouse-ın vaxtı, haradasa deyəsən Martda. Görsün, heç bir şey itirməmişəm, olub da keçib də. Twitter-da ona qarşı adı yadımdan çıxıb, amma ki, belə bir funksiya yaratdı ki, orada da belə yığışıb müzakirə eləmək olur səslə. Ona görə bəlkə də o da oldu təsiri, Clubhouse niyə belə çox tez populyarlığını itirir, çünki Twitter onun analoqını yaratdı, elə Twitter-ın özündə. Biz axı deyə bilməliyik ki, hamı keçdi Clubhouse-un Twitter-a, o da düzgün olmaz. Telegramın özündə də səsli mesajlar var. Amma ki, səsli mesajlar, səsli chatlar, yəni zənglər, chat şəklində, qrup şəklində zənglər var. O başqa şeydir məncə daha çox, orada belə room tematika bir şey. Clubhouse-un öz belə ekosistem desək, diş çıxar çıxmaz bilmirəm, amma o özəlliyi var idi. Əslində, Clubhouse maraqlı bir platformadır. Prosto mənə elə gəlir ki, o çox ajataş oldu deyə, insanlar ucu bezdi. Yəni, çox belə tez alovlanan bir şey çox tez məncə sönür, ona görə onların da başqa sosial şəbəkələrin kimi etik problemləri olmuşdu, səhv eləmirəmsə. Bir problem də ondan ibarətdir ki, hətta mənim diplom işim də bu mövzuda olub, bizim məxfiliyimiz sosial şəbəkələrdə və bu çox ciddi mövzudur və mən özüm onu araşdırdıqca, diplom işimi yazdıqca çox paylaşdığım məlumata çox ciddi yanaşmağa başlamışdım. Çünki o illər ərzində, hətta məsələn Facebookda görürsünüz ki, gündə bir test 50 ildən hansı maşını sürəcək sensibli bir test və o testləri biz keçməyə razılaşan, bu ki, mənasız bir şeydir. Biz həm öz məlumatımızı orada razılaşırıq verməyə, həm bizim çatlarımızda olan məlumatı, yəni deməkdir ki, biz dostlarımızın da məlumatını onlara veririk. Və biz bilmirik ki, bu databaza yığılanda bir 20 ildən sonra nə cür və nə məqsədlə istifadə olunacaq. Bu da, məsələn, həyatımıza təsiri deyəndə bizim bütün məlumatlarımızı yığmaq üçün çox yaxşı bir vasitədirlər. TikTok-u, məsələn, həmin məqsədlə neçə ölkədə Hindistanın da qadağa olunmasının səbəblərinin biri oydu ki, TikTok qeyri-liqal insanların məlumatını yığır. Hətta az yaşlıların. Mən düşünürəm ki, ümumiyyətlə 2021-ci ildə artıq privacy deyilən bir şey qalmayıb. Mən elə düşünürəm. Hər insanı tapmaq istəyən, məsələn, hansısa bir dövlət orqanı kimisə tapmaq istəyirsə, o, yəni, bax, belə tapacaq o insanı. Yəni, heç, daş bir dənə video baxmışam mən internetdə, orada izah edir, 2000, o vaxt, hələ 2021 deyirdi, 2019 idi, 18, 2018-ci ya 19-cu ildə necə kimdənsə qaçarsan və necə kimdənsə gizlənəsən. O, elə çətin bir prosesdir. Sırf daş telefonun hansını çipini dəyişmək lazımdır. O çipi, ümumiyyətlə, telefon tulamaq lazımdır, təzə telefon almaq lazımdır, sırf knop üçün telefon almaq lazımdır ki, orada geolokat Yəni, çox çətin bir prosesdir. Confident və məhfi qalmaq 2021-ci ildə demək olar ki, qeyri-liqal. Hətta 2014-də qədər mümkün idi. 2014-dən sonra bu dəyişdi və Edward Snowden, əgər məsələn, öz bioqrafiyasında çox bunu o formada yazıb ki, adam doğrudan imtina eləmək istəyir, öz məlumatını ümumiyyətlə haradasa paylaşmaqdan. Qaysi, hə? Məxviliyə gedirsən, yəni demək istəyirəm ki, hətta indi sosial şəbəkə olmasa belə, yəni öz aranızda müzakirə olunan hər hansı bir mövzunda, neçə dəfə olub ki, tanışlarım deyir ki, biz hansı bir mövzunu kənarda müzakirə edirik, sosial şəbəkədə həmin reklam çıxır yəni, qarşımıza. Yəni ki, bunu demək istəyirəm ki, adamı biraz vahiməyə salır. Məndə də elə olub ki, mən bilmirəm, bəlkə məndə oca paranoya yaranır. Amma məndə elə olub ki, mən prosto hansısa bir nədənsə fikirləşirəm və bu qabağıma çıxır. Bilmirəm, yəqin bu məndə paranoya yaranır. Amma digital marketing dəhşət. Ki, sənin hərəkətini predikt eləyir. Hətta sənin özün xəbərin olmadan predikt eləyir sosial şəbəkələr və uyğun reklamı gətirir. Social Dilemma filmində də, yəni ki, həmin onlar izah olunur. Mütəxəssislər özləri izah eləyirdilər ki, bəli, Facebookdan olan, deyəsən, işçi hansı ki, onlar hamısı İnstagramdan da var idi, Face-dən də var idi. Səbəblərdən bu şirkətlərdə işi tərk eləmişdilər ki, anlayırlar ki, insanlara nə qədər insanları manipulyasiya eləyir bu sosial şəbəkələrdə. Ümumiyyətlə, istifadə olunur manipulyasiya üçün. Sosial media, məsələn, indi hal-hazırda insanlarda fikir formalaşdırmağa məncə bacarır. Əlbəttə. Müəyyən axın yaradır, özünə bir şey yəmək üçün bu
Yəni bunun çox mənfi tərəfləri var yəni. Bu da beynəlxalq konfliktlərdə də var idi. Məsələn, prezident seçkilərində də hər şeydə istifadə olunur. Media, məsələn, ənənəvi media bir tərəfi tamam belə dəstəkləyir. Amma ki, sonra TikTok-a girəndə mən təəccübləndim ki, o qədər axın var idi, tamam başqa tərəf. Yəni ki, bunlar bir-birinə əks çıxdılar və hətta yəni, TikTok-dakı adi istifadəçilərin hesabına insanlar biraz fikirlərini, məsələn, fikir düşündülər ki, bəlkə mən bu tərəf haqqda da daha çox oxuyum. Yəni ki, bunun da təsiri. Yəni məsələn adi hər hansı bir mövzu olsun da, məsələn irqçilik dinləm, LGBT haqqında. Məsələn bir neçə məşhur nəsə yazırsa, sözə qəribə bir sosial onu, media onu istifadə edir və ya yəni sosial media ortaya bir daş atır və istədiyi şeyi yarada bilir. Bəli, digər media yəni, çox, kimi. İnsanlar çox manipulyasiya olunur. Hətta ki, səhvə çox xoşuma gəldi bu. Bəlkə də bu Muhammed Hadid var ya, bu Hadid şirkətinin rəhbəri, Bella Hadid və Gigi Hadid'in atası. Məsələn, o çox qəribə bir şey paylaşmışdı, deyir, indiki hal-hazırda sosial medianın vəziyyəti budur. Yəni, sən ağzından çıxardacaqsan ki, məsələn, I prefer məsələn, orange to apple da çox qısa. Yəni, mən portağalı almaya tərcih edirəm. Yəni, əslində çox, amma deyir, sosial mediada bunun qarşılığı necə olacaq? Yəni, sizi yani necə formada? Yəni deyir sosial media artıq bunu bilirsiniz necə çevirdi? Hə, sən demək ki artıq sən burada almanın haqqlarını tapdırırsan. Bəs deyir greyfurt, bəs məsələn digər meyvələr. Siz onları niyə təhqir edirsiniz? İnsan sadəcə bu belə qəribə bir şey oldu. Yəni ki insanın dediyi sözü, yəni onun formasına tamam başqa bir formaya öz istədikləri formaya yozur və həmin insana necə psixoloji yəni mənfi təsir edirlər. Onu həyatını bullying, kibir bullying həyatını məhv edəcək dərəcəyə qədər gətirib çıxardılar da. Yəni bu biraz məncə çox ifrata varır sosial şəbəkələr. Bu da kiberbullying psixoloji zərər verir. Sonra cancel culture-ın özü haqqında da o qədər müzakirələr gedir. Ona görə də yəni mən biraz sosial media biraz məndə özünə qarşı necə antipatiya yaratmağa başlayır son vaxtlar. Ona görə də heç birinə çox da uyğunlaşmaq istəmirəm. Yaşlı qızlar, mən düşünürəm ki, bu biz yekunlaşdıra bilərik. Baxmayaraq ki, bəziləri sosial şəbəkələrə qarşıdır, amma biz onu qəbul eləməliyik ki, sosial şəbəkələr olacaq və daha da inkişaf edəcək və biz ona hazır olmalıyıq. Xahiş edirəm, dəyərli izləyicilərimiz, like qoymağı unutmayın və ya da xoşunuza nəsə gəlməsə dislike da qoya bilərsiniz. Komentlərdə ümumiyyətlə bildirirsiniz, hansı sosial şəbəkəni ən çox istifadə edirsiniz və nəyə görə. Da follow eləməyi unutmayın. Çox sağ olun ki, bizlə oldunuz. Sağ olun. Sağ olun. Çünki mövzu elə də ciddi deyildi. Elə deməyin. No. Нет, это я знаю, что сказать, просто çok şey резкий oldu. Keşke siz de beni oradan sıxırsınız. Bunlar da susun. Вообще нам əslində mə buraya belə yuxulu gəlmişəm. Fikirləşmədim ki, mən bu qədər danışacağam. Çalışın həmişə work and İstəməsət verməyə, məsləhət verməyə. Mən axı istəyirəm. Work and life balance. Bu da bu qədər videomuz. Я не могу. Мне сдали, видишь, что стало. О, когда данных.